Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün fərqli bir yemək, fərqli bir çörək hazırlayırıq. Demək, yeməyimiz xırda küftələrin qızartmasıdır, kartoşka ilə bir yerdə. Çörəyimiz də Coca-Cola ilə xəmir yoğururuq. Əminəm ki, bunu heç bir yerdə rast gəlməmsiz. Hazırlayaq, inşallah ki, bəyənərsiniz. Demek ki, çörek için bize lazımdır 500 gram un, 1 xörek kaşığı quru maya, 1 xörek kaşığı şeker tozu, 1 çay kaşığı duz, 'Ərzaqlarımızın hamısını quru qarışdırdıq. Demək, bizə lazımdır 330 mg Coca-Cola. İsti peçin yanında yaxşı isidirik. Üç xörək qaşığı da duruyaq. Biraz belə bərk xəmir yoğururuq. Xəmirimiz artıq hazırdır. Coca-Cola'nın ətri gəlir. Dadı da elə gözəl dadır. İndi qoyaq mayalansın. Yeməyimizi hazırlayıram. Yeməyimiz üçün də 1 kilo yağlı dan əti, kartof, soğan, sarımsaq, duz istiyot, qızartmaq üçün də yağ. Ətimizin də ət maşından çəkək. Dostlar, birinci ətimizi suda pörtlətməliyik, sonra qızartmalıyıq. Ona görə su qoyaq ki, qaynasın.
Dostlar, bir de yeməyimizə yadımdan çıxdı qeyd edeyim. Bir dənə yumurta lazımdır. Yarım stəkanda qazlı su lazımdır. Bir də qızartmaq üçün yenə belə suxar. Yoxdur, ben sonra. Demek çiftlerimiz için de böyle 3 orta boy soğan götürürüm. Qalan soğanlar da qızardı. Qızartmasını da tutaq edirik. Zövqə görə də 2-3 diş sarımsaq eləyirik. Yani bunu da soğanla beraber çekersiniz. Benim yadımdan çıxdı. Böyle elle doğruyorum. Yarım stekandan biraz az gazlı su tökürük. Yaxşı mülküm yoğururuz ki açılmasın. Ətimiz hazırdır. İndi xırda küftələri hazırlayaq. Yanımıza isti su qoyuruq. Əlimizi tez-tez isti suya batırırıq ki, küftələrimizi hazırlayaq. Belə zövqə görə belə balaca küftələr edirik. Su qaynayır. Suya biraz duz əlavə edirəm. Biraz sarı kök əlavə edirəm. 2-3 xörək qaşığı da duru yağ əlavə edirəm. Küftələrimiz bişdi. Çıxaraq suyu çəkilsin. Suyu çəkəyim.
Yığın. Soğanımız qovruldu. Soğanı yığaq, ətimizi qovuraq. Dostlar, hələlik bir 5-6 dənəsini belə suxarla qovuraq. Görək, yaxşı alınsa hamısını elə eləyərəm. Birdən yaxşı alınmaz, ona görə hamısını vurmuram. Belə davam edirəm, suxarı ilə yaxşı qızarır, amma çox yox, az-az edirəm ki, yandırmasın. Kartoflarımızı kızardıram. Böyle kete kesenle doğruyuram. Xəmirimiz yaxşı mayalanıb. İndi formasını edək, bişirək. Xəmirə istənilən forma vermək olar. İndi mən bir forma edəcəm. Elə xırda kündələr edirəm. Hörük formasını edəcəm çörəyi ona görə. Demek 12 tane kündə etdim. 6-sını 1, 6-sını 1 eləyirəm. Bunların üzünü örtək qurumasın. 3-3 edib ud baş hissələrini yapışdırdıqdan sonra bunu da bura yapışdırırıq. Yəni, sümbül forması edəndən sonra qoyuruq soba listinə, yenə üzərini örtürük ki, biraz da kündə də düşsün. Kartonumuz da qızardı. İndi ətləri tökək ortasına, yenə də soğanı tökək. Yeməyimiz hazırdır. Dostlar, küftə qızartmam hazırdır. Çörəyimiz də bişsin. Süfrəyə oturaq. Çörəyimizi bişirək. Üzəri üçün də bir yumurta, bir xörək qaşığı süt.
Sobanı da önceden ısıtmışım. 180, 190 dereceli sobada da pişiririk. Dostlar, Coca-Cola ile yoğurulan çöreklerimiz pişti. Çok güzel pişir. Çok yüngüldü. İndi koyaq soysun. İç görünsün de göstereyim. Çok güzel, içi de çok güzel çıkıp. Elgün, Coca-Cola kaldın mı gör? Coca-Cola ile yoğurdun. He. Etiri turşunu boyarlar. İstediğiler tam biraz... Adam doğrama halde ya, ayağımla doğrayım. Sabah sabah şirin sayma bak. Ay, yenge görün geçer. Ne biliyorsun? Hı? Burada bir sır. Kampi. Karpuz mu yapmasın?